Son zamanlar ştamlar ilə gündəmdə olan koronavirus planetimizin bir nömrəli ortaq gündəmi olmağa davam edərkən Bill Gates'dən mübahisəli xəbərdarlıq gəlib. Gates planetimizi gözləyən yeni təhlükədən danışıb. O, G20 sammitinin bəyanatında qlobal istilik artımının 1,5 dərəcə ilə məhdudlaşdırılması vədinin real olmadığını açıqlayıb. Gates dünya əhalisinin 65%-nin Çin və Hindistanda daxil olmaqla orta gəlirli ölkələrdə yaşadığını vurğulayıb. Onlar iqlimin açarıdır. Dünyada emisiyaların çoxu orta gəlirli ölkələrdən gəlir. O, dünyanın növbəti pandemiyaya hazır olması üçün 100 gün ərzində peyvənd istehsal etmək və digər 100 gündə isə bunu milyonlarla insana təklif etmək qabiliyyətinə nail olmağın vacibliyini vurğulayıb. Gatesin sözlərinə görə, bizim bu gücə malik fabriklər tikmək imkanımız var, lakin çatışmayan yeganə məqam hələ də lazımi addımların atılmamasıdır.